Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləcilər. Mən İsmail İbrahimov. Bu videoda sizə 2023-cü ildə müəllimlərin işə qəbulu imtahanında düşən növbətî bir sualı izah edəcəm. Sualda deyilir ki, torpaqlara aid olan doğru fikirləri müəyyən edin. 1. Torpaqlarda humusun miqdarı səthdən aşağıya doğru artır. Bu səhv fikirdir. Bilirik ki, ən çoxumuz torpağın üst hissəsindədir. Aşağıya doğru humusun miqdarı azalır bir səhvdir. 2. Çürüncüsü çox, hissəciklərinin ölçüsü iri və məsaməli olan torpaqlar strukturlu torpaqlar adlanır. Doğru fikirdir. Strukturlu torpaqların tərkibində çürününtü də çoxdur, hissəcikləri də iri olur, dənəvər quruluşa malik olur. Həmçinin məsaməli və hava və sürüşmə əlverişli olur. 3. Torpaqlar zonal təbii komponentlərə daxildir. Bəli, 3 doğru fikirdir. Zonal komponentlər Ekvatordan qütblərə doğru üfüqi istiqamətdə, eyni zamanda dağlarda ətəkdən zirvəyə doğru şaquli istiqamətdə ardıcıllıqla, qanuna uyğunluqla dəyişən komponentlərdir. Hansı komponentlər ki, bu qanuna uyğunluğa tabedir, onlar zonal komponentlərdir. Bu qanuna uyğunluğa tabe deyil, deməli onlar azonal komponentlərdir. Torpaq, bitki örtüyü, heyvanat aləmi, iqlim şəraiti dediyimiz hər ikisi istiqamətdə dəyişir. Deməli zonaldır. Lakin səxurlardır, reliyefdir, dağlardır. Bunlar bu qanunauyğunluğa tabe deyil. Məsələn, biz deyirik ki, ekvatordan qütblərə doğru torpaq bitgirdiyi, heyvanat aləmi ard-qızlıqla dəyişir. Amma heç vaxt demirik ki, ekvatordan qütblərə doğru dağların hündürlüyü artır və ya da yaşı azalır və ya da ki, səxurların mənşəyi dəyişir. Bu şəkildə heç vaxt demirik. Ona görə də onlar azonal komponentlər gedir. 4. Dünyanın torpaq fondunun yarandan çoxunu becərilən torpaqlar təşkil edir. Səhv fikirdir. Dünyanın ümumi torpaq fondunun 37 faizi kənd təsərrüfatında istifadə edilən torpaqlardır ki, bunun da 11 faizini becərilən torpaqlar təşkil edir. Yəni yarandan çoxunu becərilən torpaqlar təşkil etmir. 4. Səhv fikirdir. Rütubətli və isti iqlim şəraitində dəmir birləşmələrinin üstün olduğu ərazilərdə qırmızı torpaqlar formalaşır. Doğru fikirdir. Çünki üst Humus qatı rütubətin təsiri ilə, yağışların təsiri ilə yığılır gedir. E, ana sxurda olan dəmir birləşmələri istinin təsiri ilə torpağa qırmızı rəng verir. 5 doğru fikirdir, 6. Arid zonalarda torpaqların suvarılması prosesi rekultivasiya adlanır. Səhv fikirdir. Arid zonalarda torpaqların suvarılması prosesi iriqasiya adlanır. Rekultivasiya isə bilirik ki, tamamilə pozulmuş torpaqların yenidən bərpa edilməsidir. Deməli sualda doğru cavab 2 3 5 D variantı